Salam izleyiciler, bugünləri mən pomidor, biber və badımcan dolması pişirirəm. Biz tərəflərdə buna 3 bacı da deyilir. Əvvəlcə bunların hamısını yudum. Daha sonra badımcan üst hissəsini kəsdikdən sonra zolaq şəklində soyuram. Daha sonra orta hissəsindən kəsik atıb içliyi bıçaqlı yardımıyla, kimi isə qaşıq yardımıyla içliyini çıxardır. Mən bıçaq yardımıyla içliyini çıxartdım. Kənarda su qoydum qaynasın və içərisinə bir qaşıq duz əlavə edib badımcanları içərisinə əlavə edirəm. Acılığın çıxmasına görə 1-2 dəqiqə qaynadıram, qatışdırıram və qatışdırdıqca içərisini qaşıq yardımı ilə aralayıram ki, içərisinə duzlu su daxil olsun və acılığı çıxsın. Daha sonra pomidorlara keçirəm. Pomidorların da alt hissəsindən kəsik atıb, qaşıq yardımı ilə içərisini oyub çıxardıram. Bu qayda ilə pomidorların hamısını içərisini çıxardıram. Biberi de eyni qayda ilə tum hissəsini çıxardım. Badımcanları da istedim, ama elimle çalışırım ki sıxım, içerisinin acı suyu çıxsın. İndi isə içliyini hazırlayırıq. Mən çox yağlı və dananın iç peynindən də çəkmişəm ətin içərisinə və balaca soğan. Ət çəkən maşından keçirtmişəm. İçərisinə kiş göyərtilərdən kişniş, şüyüd və reyhan əlavə edib, yəni doğrayıram. Daha sonra içərisinə 2-3 qaşıq yumru düyü də əlavə edirəm. Əgər kimsə əti yağlı deyil və yaxud da evdə pi yoxdursa, quyruq da yoxdursa,
İçerisine yağ əlavə edə bilər, əlavə. Və duz istiyotunu da əlavə edib, yaxşı-yaxşı qatışdırır. Və onu da qeyd edim ki, pomidorun içərisindən çıxan pomidorun içliyini də içərisinə doğrayıram və bir balaca da biber doğrayıram, daha tadlı olsun. Artıq içlik hazırdır. Pomidorların içini əlimlə duzlayıb, içlikdən bol-bol yığıram. Hər üçünü də içərisinə duz vurub, içliyi yığıram. İçərisini, badımcan içərisinə çıxartdıqlarımı da alt hissələrinə düzürəm. Pomidorun içərisindən çıxartdığım içliyin suyu da əlavə edirəm və bir armud stəkanı dolusu duru yağ əlavə edirəm və suyu isə çox az əlavə edin. Qaynayıb suyu çıxacaq, özünün yarım armud stəkanı su əlavə edin. Kim isə sobada, kim isə qazın üzərində pişirə bilər. Hər kəs pişirib yersin, nuş olsun. Abunə olmağı da unutmayın. Sağ olun.